Niderlandda seçkilər davam edir və seçki məntəqələrinə gələn insanlar 37 partiyanın arasından öz namizəd partiyalarını seçərək gələcək hökumətin formalaşmasında öz səslərini verirlər. Nə baş verəcək? Niderland hakimiyyətində hansı dəyişikliklər olacaq? Səs verən insanların səsləri necə dəyişdirəcək hazırki hakimiyyəti? Bunu təbii ki, izləyərək görəcəyik. Axşam saat 9-dan sonra isə səslərin sayılması baş tutacaq. Niderland Tədqiqat Agentliyi İpsos'un verdiyi en son açıklamaya göre seçkilerde bugün imumi iştirak hazırki vaxta kadar %49'dur. Agentlik öten ille müqayisada bu il seçicilerin iştirakının dəqiq statistikasını açıklamaqda çetinlik çekir. Çünkü bu il pandemiya səbəbindən səslər bir yere toplanabilmir. Ölkə üzrə 70 yaşdan yuxarı insanların poçt ile gönderdikleri səslərin tam sayı isə hələlik bəlli deyil. Biz öten illerle müqayisada farklı səs vermə yaşayırız. Çünki pandemiya şərtləri fərqlidir. Bu il daha çox seçki məntəqələri var, səyyar məntəqələr fəaliyyət göstərir. Görürsünüz, hazırda bizim məntəqədə çox sıxlıq yoxdur. Çünki insanlar üçün şərait yaradılıb ki, qatar vağzallarındakı məntəqələrdə də səs verə bilsinlər. Beləliklə də insan sıxlığının qarşısı alınsın. Seçkidə iştirak edən seçicilər isə öz partiyalarına inanaraq səs verdiklərini dedilər. Bəzi seçicilər isə səs verəcəkləri partiyanı açıq şəkildə dəstəkləyirdilər. Niyə məhz Yaşlılar Partiyasına səs vermək istəyirsiniz? Bəli, mən Yaşlılar Partiyasına səs verdim. Çünki təbiətin qeydinə qalıram. Düşünürəm, hakimiyyətdə yer almasalar da parlamentdə sözümüzü deyəcəklər. Mən PvdA-ya səs verdim. Çünki tələbəyəm. Bizim hüquqlarımızı qoruyacaqlarını düşünürəm. Kiraya qiymətləri, təhsil haqqı məsələlərində bizi dəstəklədilər. Bütün seçki məntəqələrində ölkədəki sərt karantin rejiminin qaydalarına əsasən xüsusi tədbirlər də görülmüşdü. İçəri girərkən COVID-19 pandemiyasına görə yeni qaydalara uyğun olaraq ilk olaraq əllərimizi dezinfeksiya edib, daha sonra seçki məntəqəsinə daxil oluruq. Mən də hazırda Niderland vətəndaşı olaraq öz səs vermə hüququmdan istifadə edəcəm və seçdiyim partiyaya səs verəcəm. Salam, bu mənim, bu da həyat yoldaşımın pasportu. Mən ikimizin də yerinə səs verəcəm. Burada isə onun şəxsi icazəsi var. Səs vermək üçün sənədlərimi təqdim etdikdən sonra seçki bülletenimi götürüb seçicilər üçün ayrılmış yerə keçdim. 37 partiyadan 1579 namizədin içindən seçdiyim partiyanın namizədinin adını qaraladım və səsimi verdim. Landın Deventer şəhərində 103 nömrəli seçki məntəqəsindən xüsusi olaraq Real Televiziyası üçün.